İkinci Respublika Çempiyonatımızın bugünkü meydanı Cənub bölgəmizin təmsilçilərinindir. Bugün biz masallı gəncləriylə yarışacaq. Özünüz də şeir yazırsınız. Adətən ədəbiyyat müəllimləri yaradıcılıqla məşğul olur. Şeir yazmaq demək olmaz. Xırda hisslər, fikirlər, düşüncələri özümüz üçün axıcağızı göstərdik. Boş vaxtlarımızda musiqi qulaq asmaq və kitab oxumaq. Boş vaxtlarınız olur ki, indi? Bəzi vaxt. Əsasən maraqlarım futbola baxmaq, musiqi qulaq asmaq, dostlarla Bakının gözəl yerlərinə gəzmək, belə şey. Çox gözəl. Maraqlarım musiqi dinləmək, film izləmək, idmanla məşğul olmaq, idmanla maraqlarım. Belə. İdmanla maraqlarınız. Yəni, hansı idmanla öyrədə məşğul olacaq? Cüdo. Cüdo ilə. Bilik mübarizəsində qalib olmaq ən böyük uğurlardan biridir. Biz bu uğuru Mən Azərbaycanlıya Milli Bilik Yarışmasının hər bir iştirakçısını arzulayırıq.